ألا من كنت مولاه فهذا علي مولاه. Çoxdur Muhammedin yolun gedənlər Tək ona bənzər Əlidir Əli Bizlərə rəhbər Əlidir Əli Mizan-ı məhşər Əlidir Əli Çoxdur Muhammedin yolun gedənlər Tək ona bənzər Əlidir Əli Tac ilə taxtan onun gözü toxdu Rəsulun sözünün şahidi çoxdu Qədir xumda söylədi fərqi yoxdu İstər mən istər Əlidir Əli İstər mən istər Əlidir Əli Bizlərə rəhbər Əlidir Əli Mizan-ı məhşər Əlidir Əli Çoxdu Muhammedin yolun gedənlər Tək ona bənzər Əlidir Əli Bizlərə rəhbər Əlidir Əli Mizan-ı məhşər Əlidir Əli Çoxdu Muhammedin yolun gedənlər Tək ona bənzər Əlidir Əli Düşmənləri gəzərkən sorağında Kim idi durdi ölüm qabağında Uzandı Peyğəmbərin yatağında Həmin o yavər Əlidir Əli Həmin o yavər Əlidir Əli Kimsə sənin işləri və qarışsa Sənlə nəysə ixtilafla dalışsa Əgər sənin ağam kimdi soruşsa Susma cavab ver, Əlidir Əli Susma cavab ver, Əlidir Əli Bizlərə rəhbər Əlidir Əli Mizan-ı məhşər Əlidir Əli Çoxdur Muhammedin yolun gedənlər Tək ona bənzər Əlidir Əli Bizlərə rəhbər Əlidir Əli Mizan-ı məhşər Əlidir Əli Çoxdur Muhammedin yolun gedənlər Tək ona bənzər Əlidir Əli